Salam əziz dostlar, əziz qardaşlar, əziz izləyicilər. Hər kəsi salamlayırıq, hər kəsin günü uğurlu, xeyirli olsun. Əziz qardaş, 317 baş bax belə birinci, ikinci qarına şişək çıxıb saçı. Maşallah olsun, heyvanı da görürsünüz də, heyvan baldır. Allah min bərəkət versin, Allah damazlığın ucu eləsin. Kim alsa, Allah 2 sanı xeyrin versin, əziz qardaşlar. Heyvanlar 317 baş heyvandır, maşallah olsun. Bir-birindən gözəl, hamısı damazlıq heyvanlardır. Kim almaq istəsə buyurub əlaqə saxlaya bilər. Buna bax, maşallah olsun. Heyvanlar hamısı yetirişib bir-birindən gözəl şişəklər. Buna baxın, əziz qardaşlar. Maşallah olsun. Hamısı təmiz boz yerə, qomraq yerə, birinci, ikinci qarına şişəklərdir. Buna baxın, əziz qardaşlar. Yəni, kişinin heyvanı nədirsə o deyək.